Buyurun. Hər vaxtınız xeyir, hörmətli seçicilər. Biz sizinlə üçüncü görüşə gəlmişik. Mən söhbətimin əvvəlində xatırlatmaq istəyirəm ki, sabah məhsul stadionunda inşaatçılar metrosunun yanında mənim seçicilərlə miting xarakterli görüşüm var və sizin hamınızı, bizim tələbələrimizi, gənclərimizi, pensiyaçılarımızı, bütün vətəndaşlarımızı bu mitingə dəvət edirəm. Burada vaxt az olduğu üçün biz platforma haqqında danışa bilmirik. Ona görə yəqin ki, sabah saat 4-də biz o barədə sizə geniş məlumat verəcəyik. Mən görürəm, Qudrət bəy biraz mənim əleyhimə kompromat tapmağa çətinlik çəkir. Ona görə də Qudrət bəy, mənim bu kitabımda da Heydər Əliyevin adı çəkilir və bunu sizə verirəm. Diqqətlə oxuyarsınız ki, gələn verilişdə materialınız olsun. Əziz seçicilər, mən bilirsiniz ki, bundan qabaq ki, iki debatda müəyyən fikirlər səslənmişdim və Yeni Azərbaycan Partiyasının icra katibi Əli Əhmədovdan onlara cavab istəmişdim. Əslində, mənim suallarım Respublika Prezidenti İlham Əliyevə yönəlmişdi. Ona görə İlham Əliyevə yönəlmişdi ki, Cənab Əliyev prezident olmaqla yanaşı eyni zamanda namizəddir. Və biz sivil dünyaya inteqrasiya olmaq istəyirik. Sivil dünyanın qaydaları belədir ki, hardasa nə isə prezident haqqında, yüksək vəzifəli şəxs haqqında material gedibsə, onun izahı verilməlidir. Və Əli müəllim bu izahı verə bilmədi. Ümid edirəm ki, Əli müəllimdən fərqli olaraq Səyavuş Novruzov hüquqşünasdır və mənim dediklərimi hüquqi baxımdan daha doğru qəbul edəcək. Məsələn, mən demişəm, burada qanunsuz bir şey deməmişəm ki, əzizlərim, mən demişəm ki, prezidentin oğlunun 75 milyonluq 11 mülkü var, Dubay hökumətinin bu barədə rəsmi mülk kağızları var, buna aydınlıq gətirilsin. Mən demişəm ki, Beynəlxalq Jurnalist Təşkilatı Virgin Adalarında araşdırmalar aparıb və Azərbaycan hakim ailəsinə məxsus 48 milyard dollar vəsaitin olduğunu aşkarlayıbdır. Burada qanunsuz nə var? Biz istəyirik ki, 10 il Azərbaycana rəhbərlik etmiş bir şəxs bütün bunlara öz ölkəsinin vətəndaşı qarşısında aydınlıq gətirsin. Biz demişik ki, New York məhkəməsi xüsusi qərar qəbul edib, qərarı Azərbaycan hökuməti qəbul edib. Və məlum olub ki, həmin devirdə neft şirkətində vitse-prezident işləyən bugünkü prezidentimiz şirkətlərin birindən vəsait alıb və indi həmin vəsaiti New York məhkəməsinin qərarı ilə dövlət büdcəsi hesabına qaytarmaq istəyir. Burada nə pis şey var ki? Biz, məsələn, mən demək istəyirəm ki, lap bu yaxınlarda Avstriyada, Avstriya prokurorluğu, Bəşər Əsədin pullarını axtaranda, buradan Azərbaycanın da pulları çıxıbdır. Və yoxlamalar nəticəsində məlum olub ki, Bəşərin nümayəndəsi Suriya banknotların kəsməkdən ötürü deyilirsə, bunlar açıqlansın və bunlara cavab verilsin. Daha sonra Azərbaycan neft ölkəsidir. Neft gəlirləri artdıqca, ölkə avtoritarlaşdı. Məsələn, neft ölkələrində təcrübə var. Bu qədər vəsaitlərdən Azərbaycan vətəndaşlarına ayda 10 manat verilsə, bu heç 1 milyard eləmir. Bu nə böyük puldur ki, bunu vətəndaşlara vermirlər. Və əvəzində qeyri-qanuni olaraq, əlbəttə biz vətəndaşların əmək haqlarının artırılmasının əleyhinə deyilik, amma seçki başlanandan sonra namizədlərdən birinin vətəndaşların, pensiyaçıların, əmək haqlarının və pensiyalarının 10% artırması seçki qanununa kökündən ziddir. Normal bir ölkədə olsaydı, həmin adamın namizədliyi o dəqiqə ləğv oluna bilərdi. Daha sonra, bunlar bilirsiniz, bu ölkə bizimdir, onun yaxşısı da bizimdir, onun pisi də bizimdir. Dəhşət burasındadır ki, ölkənin milli sərvətlərinin böyük bir hissəsi hakim ailənin əlinə keçibdir. Məsələn, ilkin ekspert rəylərinə görə ölkənin milli sərvətlərinin, maliyyə vasitələrinin deməli 75% hakim ailənin əlinə keçibdir. Burada Mais bəy də dedi, İqbal bəy də dedi, bank kreditləri ilə bağlı. Əzizlərim,
Niyə bank kreditlərinin faizləri bu qədər yüksəkdir? Niyə Azərbaycan vətəndaşı deməli 25-33 faiz arasında kredit ödəməlidir? Bu onunla bağlıdır ki, ölkənin 10 bankının 7-si hakim ailənin əlinə keçibdir və kreditor banklarda, kredit verən banklarda həmin banklardır. Bu hökumət xarici ölkələrə həmin krediti 1,9% verir, öz vətəndaşına verir 25-30%. Ona görə də biz bu kreditlərin faizlərinin azaldılması, onların müəyyən hissəsinin dövlət hesabına ödənilməsi barədə müəyyən bir qərara gəlməliyik. Qalan məsələlər barədə mən növbəti görüşlərimizdə deyəcəyim. Sağ olun. Qeyd almış prezidentliyə namizəd Cəmil Həsən